İkinci Qarabağ döyüşləri bizlərə minlərlə qəhrəman igid evladlarımızı tanıtdırmaq imkanı verdi. Məhz bugünkü gün igidlərimizin sayəsində işğalda olan torpaqlarımız geri qaytarılır. Nə sizləri tarix, nə də ki bu xalq unutmayacaq. Sizlər hər zaman bu xalqın qan yaddaşı, and yeri, qürur mənbəyi olacaqsınız. Astara rayonu Səttarov Səxavət Qüdrət oğlunu son mənzilə izdihamla yola saldı. Allahdan bir daha şəhidlərimizə rəhmət, qazilərimizə isə can sağlığı diləyirik. Ana, mən şəhid oldum, yerim gözəldir, tək ağlama. Canım, canım sevgilim, bağışla məni, səni tək qoydum. Vətən, vətən sağ olsun, vətən, vətən sağ olsun. Mənim çox deyiləcək sözlərim vardı, ürəyimdə qaldı. Mənim bir vətənim var, Azərbaycanım, doğma diyarım. Allah əsgərlərimizi hifzi məhfuz eyləsin. Şərdən razı qalsın inşallah. Rayon rəhbərliyi də iştirak edir. Hörmətli Qəzəmbər müəllim burada da inşallah. Allah şahidimizə rəhmət eləsin. Amin. Tam şahidlərimizə rəhmət eləsin. Amin. Yaralı qazilərimizə şəfa versin. Amin. Bildiyiniz kimi sentyabr ayının 27-sindən vətən müharibəsi başlayıb. Bu müharibədə silahlı qüvvələrin ali baş komandanı cənab prezidentin rəhbərliyi ilə şanlı ordumuz 44 gün müddətində zəfər qazandı. Və erməni quldurlarını bizim müqəddəs torpaqlardan qovub çıxartdılar və o torpaqları işğalda azad etdilər. Sözsüz ki, bu gedən müharibədə biz şəhid də verdik, amma əminliklə deyirik ki, bizim rəşadətli ordumuz, qəhrəman əsgərlərimiz şəhidlərimizin, qazilərimizin qanını yerdə qoymadı. 1-10 avazını aldılar və ən əsası torpaqlarımızdan çıxartdılar. O torpaqlarda bizim şanlı bayrağımız dalğalanır. Ən şanlı bayrağı qəhrəman əsgərimizin atasına təqdim edirəm və deyirəm, qürurlu bayrağımızı qürurla tut və həmişə başı və dik tut ki, nanki sənin oğlun qəhrəmanlıqdır. Qəbul edir. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Eşk olsun Azərbaycan ordusuna. Bəli, bəli. Allah cam şəhidlərimizə rəhmət etsin. Amin. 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 Və bu zəfərə görə də şəhidlərimizin hər birinin, həm 1-ci Qarabağ savaşında, həm bu savaşda şəhidlərimizin hamısının ruhu şaddır. Çünki bizim bayrağımız o müqəddəs torpaqlarda dalğalanır. Allah sizdən də razı olsun. Sağ olun ki, bu gecənin bu vaxtında, bu yağışda, bu soyuqda birlikdəyik. Və mən həmişə demişəm, biz bu birliklə qələbə çalırıq. Bu birliklə biz birləşdik. Möhtərəm prezidentimizin ətrafında və ordumuz və belə zəfər çalır. Allah şəhidimizə rəhmət eləsin. Amin. Allah xəstələrimizə, o yaralı olan əsgərlərimizə şəfa versin. Amin. Allah Azərbaycan əsgərini qorusun inşallah. Amin. Allah prezidentimizi qorusun. Amin. Rahim Allahu mənqərə əllə fatihətü məhsul. Allahümə salli. Allahümə salli. Allah Muhammed və Ali Muhammed. Allah şəhidəm. Allah səni etmənə. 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 Allah səni etm
Allah'ın nasıl olur? Ya rahmet. Allah şehit bize ve cümle şehitlerimize rahmet eylesin.